bütün dövrlərdə zaman zaman Azərbaycan torpağı işğala məruz qalmışdır. O cümlədən 20-ci əsrdə 125 min kvadrat kilometrlik ərazimiz bildiyiniz kimi hadisələrə qədər 86.6 min kvadrat kilometr qalmışdır. Bu baş verən faciənin ümumi kronikasına oxuduqda, tanış olduqda görürük ki, dünyada təkrarı olmadan olan hadisələrdən biridir. Belə ki, ayın 19-undan 20-sinə keçən gecə bildiyimiz kimi Qarbaçovun SSR konstitusiyasına və Azərbaycan konstitusiyasına uyğun olmayaraq 19-u gecə, yəni 20-sinin başlanğıcında 00-dan fövqəladə vəziyyət elan etmişdi. Amma bu fövqəladə vəziyyət heç bir Azərbaycanlının xəbəri olmamışdır. Çünki ümumi məlumata əsasən 19-unda saat 19:27-də Azərbaycanda yeganə televiziya sistemi olan AzTV, AzTV-nin blok sistemi dağıdılmış və bu məlumat bir gün sonra, yəni şəhidlər artıq Azərbaycanda şəhidlər verdikdən sonra 20-si saat 7 tamamda bilinmişdir. Ümumi məlumata görə bu hadisələrdə 137 nəfər vəhşicəsinə qətlə yetirilmiş, 800 nəfər həbs edilmiş, 700 nəfər yaralanmış və bu hadisə bildiyimiz kimi bir neçə rayonlarda da təkrar olmuşdur. O cümlədən Hacıqabılda, Lənkəranda və digər rayonlarımızda. Bu məlumatları verməkdə məqsəd olur ki, gənc nəsil bu işlərin hamısını bir-bir kronikanı bilməlidir. Çox təəssüflər olsun ki, bu hadisələrə qiymətlər o vaxtı Azərbaycanın hakimiyyət uğrunda gedən mübarizəsində heç bir rəhbər ulu öndər rəhbəriyə gələnə qədər verməmişdir. Bu hadisələr ulu öndər rəhbəriyə gəldikdən sonra 93-cü ildə hüquq qiymətini tapmış, 1994-cü ilin yanvarın 5-də şəhidlərin qeyd edilməsi üçün xüsusi fərman verilmişdir. Və qeyd etmək lazımdır ki, 20-si yanvar hadisəsindən sonra, bir gün sonra, ayın 21-də onu öndər, bütün ailə üzvləri ilə bərabər, həyatını sözün əsr mənasında təhlükəyə ataraq, bu hadisələri Azərbaycanın daimi nümayəndəliyində qeyd etmiş, hüquqi qiymətini vermiş, ondan sonra xarici ölkələrdə bir fikir oyatmış, xarici ölkələr artıq başlamış bu məlumatları yaymağa. Çox təəssüflər olsun ki, o vaxt SSR-nin ən möhtərəm qəzeti olan Pravda qəzeti 22-si yanvarda yazırdı ki, Azərbaycandakı hadisələrdə bir nəfər də olsun uşaq və qadın ölməyib. Amma bildiyimiz kimi, o dövrlərdə istər başqa millətin nümayəndələri də 117-si Azərbaycanlı olmaqla 137 nəfər şəhid olmuşdur. Biz hər zaman tarixdən oxuyanda görürük ki, doğrudan da Azərbaycan xalqına qarşı bu haqsızlıqlar baş verir. Günü bu gündə iki mövqe tutmuş ölkələr, xüsusən qonşu ölkələrimiz, həmişə bu hadisələr ikili münasibət bəsləyir. Bizim torpaqlarımızın işğal olmasına baxmayaraq, daimi elə mövqə tutmuşlar ki, güya ki, günahlar bizdədir. O son günlərdə də Avropa Şurasında verilən bir məlumatda öz əksini tapıb. Bütün bu məlumatlar hamısı araşdırılır, ölkə rəhbərliyi tərəfindən buna hüquqi qiymət verilir və biz ümid varıq ki, sözün əsr mənasında cənab prezidentimizin rəhbərliyi altında bütün bu bizə qarşı yönələn fikirlərə qarşı gedərək Allahın köməkliyinə biz öz Azərbaycanda suveren ərazimizi bəld edəcəyik və bütün varlığımızla bu ölkənin inkişafına çalışacaq. Və məlumat üçün bildirim ki, bu yaxınlarda Azərbaycan Respublikası Prezident Aparatının administrasiyanın rəhbəri çox hörmətli Ramiz müəllim Mehdiyevin ümumi qərarı var. Bu qərara uyğun olaraq bütün ali məktəblərdə, ümumiyyətlə məktəblərdə bu 20-si yanvar hadisəsi qeyd olunmalıdır. Və icazənizlə bu gün 20-si yanvar hadisələrinə həsr edilmiş
mərasimi açıq elan edirəm. Və icazənizlə bütün şəhidlərimizə, 1-20 yanvar yox, bütün Azərbaycanda şəhid olan torpaq uğrunda, sözün əsr mənasını vətən uğrunda həlak olan şəhidlərimizin bir dəqiqə sükutda yadır. Allah rəhmət eləsin. Sözü Biologiya Kafedrası Profesörü Bəhmən Məlim Əliyevə verək. Təsəvvürünüzə gətirin nəyi? Hər bir anda, hər bir xalq öz böyük oğluna üçür. Onda da təsəvvürünüzə gətirin ki, bizim xalqımızın böyük oğlu Heydər Əliyev artıq vəzifədə deyildir. Amma buna baxmayaraq, öz həyatını risk ataraq, gəldi Moskvada deməli səfirliyə, bütün deməli dünya xalqlarına müraciət elədi və öz etirazını bildirdi ki, dinç bir əhaliyə belə bir soyqırımı yeritmək olmaz. Yaddan çıxartmayın nəyə? Zaman zaman bizim ərazilərimizi həmişə işğal edib. Bizim ərazilərimiz bölünmüşdür. Sizin deməli müəllimlər bilir. İstəyirəm siz biləsiniz, əziz balalar. Bizim ərazi bütövlüyümüz təhlükə altındaydı. Devlətimizin qalması təhlükə altındaydı. Onda xalqımız öz böyük oğluna müraciət elədi. O xalqın səsinə səs verdi. Və təsəvvürünüzə gətirin nəyi? Talış Buğar Respublikası yaradılmışdı, Cənubda bölünmüşdü artıq. Deməli, böyük bir hissə ərazimiz ermənilər tərəfindən alınmışdı artıq. Artıq başqa devlətlərdə Azərbaycanın parça-parça bölüb götürmək istəyirlər. Onda xalqımızın böyük olayını qalxdı və bu devləti qurtardı. Biləsiniz ki, bax, bugünkü gün ona minnətdarı. Bu günlərdə Ermənistanı deməli mərkəzi televiziyasına bir qrup onların zabitlərini çıxartdılar. Orada onların artıq özləri etiraf elədilər nəyi? Onlar dedilər ki, Azərbaycan ordusu bizdən qat-qat yüksəkdir. Bunu eşitmək bizə çox-çox xoşdur. Onlar nəyi göstərdilər? Dedilər ki, aprel hadisələrində mərmilər bizim başımıza yağış kimi yağırdı. Onlar göstərdilər nəyi? Deyir, biz bir yerdə 40 nəfər idik, cəmsi 2 nəfər salamat qaldı. Və biz bildik ki, artıq biz burada sağ çıxmıyoruz. Bunlar bunu bilməliydilər. Bu xalqa bunlar tanıyırdılar, amma tanımalıydılar. Bunun üçün biz bugünkü gündə öz prezidentimizə minnətdarıq. Baxmayaraq ki, bu qədər iqtisadi çətinliklər var, bu qədər deməli ağır işlər var. Buna baxmayaraq, ordumuz ən müasir deməli silahlarla silahlanır. Bugün artıq Ermənistan bir çökür bizim qarşımızda. Əziz babalar, yaddan çıxartmayın. Erməni harada əli tutdusa, həmişə bizim balalarımızın başını kəsiblər. Bizim ağsaqqallarımızı öldürüblər. Xocalını siz bilirsiniz. Bunu heç bir halda yaddan çıxartma olmaz. Amma mən əminəm, inşallah bizim torpaqlarımız da qayıdacaq. Biz öz deməli müstəqilliyimizi tamam deməli bərpa eləyəcəyik və biz o gün çox-çox yaxındadır, bunu görürük. Və şəhidlərimizi heç vaxt unutmaq olmaz. Şəhidlik əbədi bir həyat demək. Şəhidlik əbədi səadət demək. Şəhidlik cihaddır, ibadət demək. Səhsə, ibadətə durdu şəhidlər. 20 yanvarda yağan küllələr möhtəşəm azadlıq sözünə dəydi. İstini soyutdu, odu söndürdü, neçə gür ocağın közünə dəydi. Cəllad tək tarixdə iz saldı adı, qana susamışdı, qandan doymadı. Aldı taqətini tutar qoymadı, ata-anaların dizinə dəydi. Bilindi insanın yaxşı, yamanı, cavan gəlinləri itdi gümanı. Çöktü çöhrələrə miskin dumanı, məsum balaların üzünə dəydi. Ölmədi igidlik, öldü igidlər, yıxıldı zülmətdən çəkilən sədlər. Tələ qurmuşdular xisləti bədlər, sonuncu zərbəsi şəhidə dəydi. Bu vətən, bu torpaq mənimdir deyib. Üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir köynək geyib, düşmənin yolunu kəsdi şəhidlər. Təki vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara,
cavab vermək üçün o azmanlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerə sığmayan, araza sığmayan, kürə sığmayan, nağıla, dastana, şeirə sığmayan, ən ali müqəddəs sözdü şəhidlər. Qış uyuda bilmədi bu oyaq qəlim, dolub baş daşı tək bir dərtli ana, didilmiş gəlinlik paltarı kimi, qar yağır şəhidlər xiyabanına. Yorğun əskərlərin yuxusu dərin, son sözü bir içim sərin su verin. Örtür yarasını qar şəhidlərin, qar yağır şəhidlər xiyabanına. Burada ağlayan kim, burada susan kim, bizlərdən məhəbbət umur, küsən kim, dən düşür torpağın saçına sanki, qar yağır şəhidlər xiyabanına, qar yağır şəhidlər xiyabanına. Qatil gülləsinə qurban gedirkən, gözünüz sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanlarıyla vətən torpağına çəkdi şəhidlər. Zalim övünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kanına çəkdi şəhidlər. O şənbə gecəsi, o qətl günü, mümkünə döndərdik çox namümkünü, xalqın qəlbindəki qorxu mülkünü. O gecə dağdıb sökdü şəhidlər. Tarixi yaşadıb diləyimizdə, bir yumruğa döndük o gecə bizdə. Xalqın qəlbindəki qorxu mülkünü o gecə dağdıb sökdü şəhidlər. Bugün 20-si yanvar, dondu damarda qanlar. Millətimin dərdini yağı düşmən nə anlar? Erməni faşistləri soxularaq şəhərə, qırğınlar tölətdilər, Əlvir olub Ruslər. Top tüfəncin səsindən yerlə göy guruldayır, anasız qalmış körpə beşikdə qığıldayır. Nə qədər yandı canın, qana batdı hər yanın, amma sən yenə dözdün. Yenə göz, doğma vətən, canım Azərbaycanım. Yox, ola bilməz. Söylə saxlaşma, dostlarım məni gözləyir. Getmə oğul, getmə. İlham, getmə. Ama niyə başa düşmürsən? Orada bizim qadınlarımız, qızlarımız var. İlham, getmə, İlham, İlham. İlham, İlham. Thank you.
Ferizeyim, gülerim. Ben yeniden gülerim. Buralar çok garipli. İlhamıma giderim. Sevgililer kabrine, sevenler gül bağlayır. 20 yanvar deyende yada düşür görmeler. Tank altında ezilen o günahsız körpeler. 20 yanvar deyende analar ağlar kalır. Kisas deyen her gün zafer marşını çalır. Qiyam idi həmən gün, xalqı avam idilər. İlhamlı bir ilhamı kürəyindən vurdular. Neçə oğlum, qızım şəhid oldu o gündə. Unudulmur qəmləri, xatırlanır hər ildə. Uzun illər yoxluğun dağ çəkir bu millətə. İlham, Fərizə deyə and içir kibrətə. Pəncərəni külək döyür bağlasa, eyvanda quşlar onu bağlasa, ürəyini nalən yonu bağlasa, içində yan, ağı deyib ağlama. Ağlamağın yeri deyil ağlama. Bu döyüşdür, əzilən var, əzən var. Ölüm hökmü qoltuğunda gəzən var. Burada bizik, nə mən vardır, nə sən var. Yox, ağlama. Ana millət ağlama. Qorxuram ki, sına millət ağlama. Hayqır könül, bundan bitər çağ hanı. İnsan yanır, torpaq yanır, dağ yanır. Bacım, indi ağlamağa vaxtanır. Qardaş deyib, yurtdaş deyib ağlama. Ağlamağın yeri deyil ağlama. Əyilməkdir ağlamağın tərs üzür. Dərdi dartıb üzməyəni dərd üzür. Ağlayanı tez də tapır dərd üzür. Bəlkə Tanrı belə yazır, ağlama. Səsini boğ millət qızı ağlama. Bu torpağın son qurbanı mən olsam. Öz odunda yanıb külə tən olsam, eldən ötən güllələrə dən olsam, ata millət, ata millət oğlu deyib ağlama. Ağlamağın yeri deyil ağlama. Şəhidlər xiyabanı, dilə gəlir məzarlar. Axı biz neyləmişdik? Dilə gəlir məzarları seyr edən solğun üzlər, nəzərlər. Axı biz neyləmişdik? Bu ittiham, bu sual şəhidlərin birləşən hər yasında səslənir. Fərizənin, ilhamın çırağı söndürülmüş komasında səslənir. Axı biz neyləmişdik? Aqsaqqal babaların, ağ bilçək nələrlərin dualısında səslənir. Axı biz neyləmişdik? Bu ittiham, bu sual məktəbli Nariyesanın qara lintə tutulmuş partasında səslənir. Günahsız qurbanların baş daşında səslənir. Onların yetim qalan körpə balalarının, dünyadan haqq istəyən göz yaşında səslənir. Axı biz neyləmişdik? Bu ittiham, bu sual bağrına dağ çəkilən qocaman bir millətin dodağında səslənir. Sərvəti talan olmuş, düz sözü yalan olmuş, böyük bir məmləkətin göy gölündə səslənir, şah dağında səslənir. Axı, biz neyləmişdik? Bu ittiham, bu sual gəzdi bütün dünyanı. Qəzetlərə yazdılar,
şehitlerin kanıyla yazdılar bir katile marşal vesikasını. Biri emir elədi, o biri kırdı. Kansızlar buna hakkını batırdı. Silahsız adamlar günahsız yere, yerde ulduz kimi yanıp söndüler. Axı, biz neylemiştik? Axı, biz neylemiştik? Mezarsızdı meşelerde, kaçkın ölüp ölenler. Kəfənsizdi son tikeni körpəsiyle bölenler. Qismətimiz uçurumlar, aşırımlar, bələnlər. İçərimi yedi tökdü hirsim, kinim, nifrətim. Dur ayağa məmləkətim, ayağa dur qeyrətim. İtkinlərim tapılsa da ölənlərim dirilməz. Baltalanıb budanmışam, budaqlarım gərilməz. Ağac əkdim, meyvələri öz əlimlə dərilməz. Ona buna göz dikənə yoxdur mənim rəğbətim. Dur ayağa məmləkətim, qalq ayağa millətim. Düşmən bilir, bu torpağın altı nədir üstünə. Onun içində od yağdırır gecə gündüz üstünə. Qurban olum dumanına, qurban olum tüstünə. Qılınca dön həqiqətim, qalxana dön qeyrətim. Dur ayağa məmləkətim, ayağa dur millətim. Dur ayağa məmləkətim, ayağa dur millətim. Azərbaycan xalqı 1990-cı il qanlı yanvarı həm faciə kimi, həm qəhrəmanlıq səhifəsi kimi yaşadı. O müthiş gecə Azərbaycan xalqını sınağa çəkdi. O gecə xalqın azadlıq arayını boğmaq istəyən azğınlaşmış Sovet ordusu erməni quldur dəstələri ilə birlikdə Azərbaycan xalqına qarşı təcavüz etdilər, terror aktı törətdilər. Bu terror aktı insana və insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri kimi bəşər tarixində qara səhifə olaraq qalacaqdır. 20 yanvar faciəsi Azərbaycan xalqının milli mənliyinə, milli azadlıq ruhuna qarşı təcavüz idi. Lakin o müthiş gecə xalqın iradəsi qırılmadı. Azərbaycan xalqı öz inamını, öz qürurunu itirmədi. Azərbaycan xalqı bir daha özünün yenilməzliyini, qəhrəmanlığını, vətənə, Azərbaycana, odlar yurduna olan sədaqətini bütün dünyaya bəyan etdi. Elə o əzmin, o iradənin nəticəsində xalqımız öz müqəddəs arzusuna çatdı. Milli azadlığına, müstəqilliyinə qovuşdu. O dəhşətli gecə canını vətən yolunda qurban verən vətən övladları isə cənnətə qovuşdu. Azərbaycan müstəqil bir dövlət kimi dünya birliyinə daxil oldu. Və bütün dünyaya bəyan etdi ki, onun müstəqilliyi daimidir, əbədidir, dönməzdir. 20 yanvar Azərbaycan xalqının hüzün və şərəf günüdür. Xalqımız o gecə canını vətən yolunda, azadlıq uğrunda qurban verən evlatlarına matəm saxlamaqla yanaşı, onların şəhidlik zirvəsinə baxaraq başlarını uca tutmalıdırlar. Çünki vətən və torpaq həmişə şəhidləri ilə ucalır. İnamsız bir qartalın qanatları gərilməz, döyüşsüz azadlığın meyvələri dərilməz, şəhidsiz bir millətin vətən ruhu dirilməz. Bugün bizi bir araya gətirən, bizim ortak dəyərlərimiz, ortak hisslərimiz, şəhidlərin ruhuna olan hörmətimizdir. Şəhid olmaq ölmək demək deyil, canını vətən yolunda qurban vermək, ölməzliyə qovuşmaq deməkdir. Dünənimizin qəhrəmanlıq, bugünümüzün qeyrət sənnaməsi, sabahımızın əbədi örnək təmsilçiləri olan şəhidlərimiz heç vaxt unudulmayacaqdır, həmişə qəlbimizə yaşayacaqdır. Çünki şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Çünki şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan qəbir, istiqlal türbəsidir. Şəhidlər Tanrının sevdiyi bəndələrdir. Şəhidlər ölmür heç vaxt. Ömrü dünya qədərdir. Bugün Bakının ən uca bir zirvəsində vətənini, xalqını, millətini sevən hər bir Azərbaycanlı üçün müqəddəs ant yeri olan bir məkan var, Şəhidlər Xiyabanı. Şəhidlər Xiyabanında uyuyan, vətən göylərində dolaşan bütün şəhidlərimizin ruhu şad, məkanı cənnət olsun, qəbirləri nurla dolsun. Bizim xalqımız
20 yanvar şahitlerinin ruhunu həmiş olduğu kimi yad edir. Artık bu faciədən 27 il keçir. Bizim vaxtımız ve imkanımız olur ki, biz bu məsələləri bir daha təhlil edək ve 20 yanvara aparan yolu özümüz üçün araşdıraq. Bunların kökündə nə dururdu? İnanın, bütün bunların hamısının kökündə ve Esteri adlı bir imperiyanın çökməsində 1987-ci ildə Mikhail Qarbaçovun Heydər Əliyevin istifaya getməsi barədə qərarı duruldu. İnanın, əgər 1987-ci il Heydər Əliyev istifaya getməsəydi, 20 yanvar olmayacaqdı. Bəlkə də Esteri adlanan imperiya hələ uzun illərdə yaşayacaqdı. Amma ümumili liderin özünün bu günlərdə bir çıxışına qulaq astım. YouTube'da o deyirdi ki, Azərbaycanın dövlət müstəqilliyini əldə etmək üçün aylarla, illərlə ayaq üstə durmağa, mübarizə aparmağa əsas var idi və bizim üçün 20-ci əsrin sonlarının ən şərəfli işi Azərbaycanın dövlət müstəqilliyinin qazanılması olur. Təbiidir, Stavropol diyarında kiçik bir bölgədə formalaşmış Mikhail Qarbaçov Esteri kimi böyük bir imperiyanın yükünü çəkə bilməzdi. Heç bir iqtisadi konsepsiyası olmayan, sadəcə perestroika adı ilə hakimiyyətə gələn və özünü tez bir zamanda itirən, müxtəlif qərarlar qəbul edən Mikhail Qarbaçov sonda elə bu dövlətin çökməsinə səbəb olan əsas amillərdən biridir. Mən sizin adınızı Azərbaycanla bağlı bir məsələn salmaq istəyirəm. 1979-cu ildə Sovet İttifaqı Mərkəzi Komitəsinin, SSR Nazirlər Sovetinin qərarı çıxdı ki, 1979-cu ildə Azərbaycanda üzümçülüyü və şarabçılığı inkişaf etdirmək haqqında. Milyonlarla, milyardlarla xərc çəkildi, yeni üzümlüklər salındı. 1985-ci ildə, və mən sübut edirəm ki, onun heç bir iqtisadi konsepsiyası yoxdur. Alkoqalizmə qarşı bir saxta qərarı ilə Azərbaycanda 100 min hektarlarla üzümlüklər məhv oldu və 1979-cu ildən bilirsiniz ki, üzüm 5 il müddətində normal məhsul edir. O bütün çəkilən xərclər hamısı getdi, belə deyək ki, o çay elə bil ki, götürdü, apardı onları. 1987-ci ildə qısqancılıq. Mən bu günlərdə bir şeyə qayıtmaq istəyirəm, amma bir-iki gün bundan öncə SSR-nin rəhbərləri haqqında bir Moskvanın özündən bir veriliş edildi. Brejnevin həyatının son vaxtlarını göstərirdi. Dalıca Brejnevdən sonra Andropov gəldi, sonra Çernenko gəldi və onların hamısını bir-bir izah edir. Deyir ki, Brejnev ömrünün sonlarında ümumiyyətlə anlaqlı deyildi və o dövlət necə idarə olunurdu, onun xəbəri yox idi. Ondan sonra Andropov gəldi hakimiyyətə. Andropov hakimiyyətə gələndə bunun böyrək sistemi işləmirdi, bunun qaraciyəri işləmirdi. Cəmi cümlətən ay yarım bu işdə olandan sonra bu gününü, bütün gününü Kremlində keçirdi. Andropovun yerinə gələn Çernenkanın 50 xəstəliyi var idi. Söhbət dövləti qorumaqdan, dövləti daha da qüdrətləndirməkdən getmirdi. Onda da 3-5-li standartlar var idi. Orada da bütün xarici mətbuat yazırdı ki, axır ki, Heydər Əliyevin simasında SSRİ hökumətinə ağıllı, təvəzzökar, dünya iqtisadiyyatını bilən bir insan gəldi. Amma Heydər Əliyev SSRİ rəhbəri ola bilməz ona görə ki, Azərbaycanlıdır. Və nəinki Azərbaycanlıdır, nəinki onun SSRİ rəhbəri ola bilməz. 1987-ci ildə Mikhail Qarbaçovun içini basmış o qısqancılıq Heydər Əliyev kimi sağlam bir insanın xəstələnməsi və istifaya getməsi ilə nəticələndi. Amma həyat nəyi göstərdi? Həyat onu göstərdi ki, ağlını itirmiş imperiya 90-cı illərdən başlayaraq ilk vaxtlar Pribaltikaya, onun dalınca Tiblisə, sonuncu isə Bakıya 1990-cı il 19-dan 20-sinə keçən gecə daxil olaraq özünün əskərləri öz xalqına qarşı müharibə vəziyyəti yaratdı və Bakıya girən o qoşunlar sanki düşmənlə mübarizə aparmağa girmişdilər. Və bu günlərdə o bir saxta müxalifət anlamı yaradan Azərbaycanda insanlar var ki, 19-dan 20-sinə Əliyalın xalqı SSRİ tanklarının qabağına çıxardı, özləri qaçıb gizlənmişdilər. Məsələn, uzun illər Azərbaycan müxalifətinin dırnaqarası rəhbəri olmuş İsa Qəmbərov Vagif Səmədoğlu'nun evində gizlənmişdi həmin gecə.
Ama halk çöllerdeydi. Halk el yalın çıkmıştı tankın kabağına. Nimet panahlı kaçmıştı. Rəhim bəzi bilmirəm harada gizlənmişdi. Və s. və ilaxır. Bugün də Arif Hacıyevlərin qismində bu insanlar yenidən müxalifət. Amma Azərbaycan xalqının ən böyük xoşbəxtliyi ondan ibarət idi ki, Azərbaycan üçün Heydər Əliyev var idi. Və Heydər Əliyev 1990-cı ildə burada səsləndi, çıxış edən artıqların nitqindən. 1990-cı ildə SSR-nin qılıncını dalı qabağı kəsən vaxtı, heç nədən çəkinməyərək, qorxmayaraq, SSR-nin rəhbərlərindən biri olmuşdu, onu bütün dünya tanıyırdı. Onun səsi ilə İbrahim müəllimin səsi, Bəhman müəllimin səsi, müəllimənin səsi bir deyildi. O dünya onu tanıyırdı. O ailəsi ilə, bəli, məhz oğlu ilə, qızı ilə, kürəkəni ilə gəldi. Özünün qeyd etdiyi kimi Azərbaycanın bir parçası olan Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə və bəyanat verərək SSR hökumətinin Azərbaycan xalqına qarşı qətliyyat törətdiyini bütün dünyaya çatdırdı. Və tarix göstərdi ki, yaxşı ki, Heydər Əliyev var idi. Təsəvvür edin ki, 1993-cü ildə Heydər Əliyev Azərbaycanda yox idi. Bugün bir çox dövlətlər ona görə məhv olma səviyyəsindədir ki, onların lideri yoxdur. Günləri gözümüzün qarşısında Ukrayna parçalanır, Suriya məhv olur, Liviya məhv olur, Yəməndə nə hadisələr baş verir, dünyanın əksər ölkələrində bugün qardaş Türk Cümhuriyyətinin başına nə oyunlar açırlar. Bilirsiniz, hər bir xalqın özünün lideri var. Və o lider lazım olan anda ortaya çıxır. Və Heydər Əliyev də 1990-cı il yanvarda ortaya çıxdı. Və Heydər Əliyev əslində Azərbaycan hakimiyyətinə bildirdi ki, mən varam. Azərbaycan hakimiyyəti anlamadı, onu qoruya bilmədi. Heydər Əliyev SSR kimi bir irticacı rejimin əlindən çıxıb öz vətəninə gəldi. Amma Heydər Əliyev Bakıda yaşamağa qoymadı. O məcbur oldu, Naxçıvana getdi. Və bir də deyirəm ki, nə yaxşı ki, 93-cü ildə Heydər Əliyev vardı. Çünki artıq Azərbaycanın xanlıqlara, tayfalara bölünməsi haqqında qərar verilmişdi. Bilirsiniz, heç bir anlama gəlmir. Azərbaycan Müdafiə Naziri işləmiş bir insan, Rəhim Qaziyev, bütün günü Azərbaycanın dövlət müstəqilliyinə qəsd eləmiş, Azərbaycanı parçalayan, dağıdan, tanışmağan respublikası yaradan Əlişon Hümbətovun yanındaydı. Əlişon, bu orada nə gəzirdi? Bu nə gəzirdi orada? Əlişon Hümbətov o cəsarətə gəlib çatmışdı ki, gəlib Gəncədə, qədim Gəncədə, Nizami yurdunda çıxış eləyir və deyir ki, mən deyir elə bir dövlət quracam ki, o Azərbaycanla daim dost olsun, qardaş olsun. Onda bizim aqsaqqallar qalxdı ayağa, Musa Qasanoviç, Nürəddin Babayev, rəhmətli Sabir Hacıyev, Allah üçün də rəhmət eləsin, üçü də rəhmədə gedirdik, qalxdılar ayağa və zal uğuldadı ki, sənə kim ixtiyar verir ki, sən mənim ölkəmi parçalayıb, indi də gəlib mənlə dostluq, elə dövlət qurasan ki, mənlə dost olasan. Bilirsiniz, bunlar çox yaxın keçmişdə olmuş bir şeylərdir. Çox şükürlər, min şükürlər olsun ki, Heydər Əliyev gəldi və Azərbaycanı parçalanmaqdan qorundu. Heydər Əliyev bugünkü Azərbaycanı qurdu. Bugünkü Azərbaycan, elə bu Azərbaycan Dövlət Aqrar Universitetinin qismində ən gözəl nümunədir. Ən gözəl nümunədir. Son 8-9 ildə 20 milyon manatdan artıq dövlət bura xərc çəkibdi. O cür yataqana tikilibdi, indi ikinci biri tikilib. Bu cür təmirlər olubdu, bütün korpuslar ən yüksək vəziyyətə gətirilibdi, universitetin maddi texniki bazası güclənibdi və biz yeni Azərbaycan qururuq, cənab prezidentin rəhbəri altında. Heydər Əliyevin xidmətlərindən biri də ondan ibarətdir ki, o bu ölkəni özünün övladına etibar etdi və vəsiyyət etdi ki, mənim görə bilmədiyim işləri cənab İlham Əliyev görəcəkdir, cənab prezident görəcəkdir və bugünləri biz baxırıq, görürük ki, bütün dünya çalxalanır, bütün dünyada belə deyək ki, qarşı durmalar, terrorlar, təxribatlar, min şükür Allaha. Azərbaycan, cənab prezidentin rəhbərliyi altında irəliləyir, sakitlikdir, əmnamanlıqdır və bugün ona görə də bizim şəhidlərimizin də ruhu şaddır. Allah bütün şəhidlərimizi rəhmət eləsin, Allah Azərbaycan xalqının başını sağ eləsin və mən əminəm ki, cənab prezidentin rəhbərliyi altında, Ali Başkomandanın rəhbərliyi altında biz işğal olunmuş torpaqlarımızı da işğaldan azad edəcəyik.
Burada Azərbaycanın gücündən çox burada müəyyən siyasi məsələlər var. Çox qısa bir zamanda biz bu məsələləri də həll edəcəyik. Yaşasın Azərbaycan, yaşasın cənab prezident. Sağ olun.